Mayın 1-dən 31-nə dək keçirilən 3-cü Bakı Şopping Festivalı zamanı ölkəyə gələn turistlərin sayı ötən festivallarla müqayisədə daha çox olub. Bu dəfəki festivalda təqdim olunan malların çeşidlərinin çoxluğu və əlavə stimullaşdırıcı xidmətlər xarici vətəndaşlar üçün kifayət qədər cəlbedici görünüb. Bu da dükanların dövriyyəsində özünü göstərib. Ötən illərə nisbətdə bu il daha üstün keçdi. Xarici vətəndaşlar çox alış-veriş elədilər, daha çox Rusiya, Ukrayna ölkələrindən gələn müştərilər idi. Qısa qol pololar ümumiyyətlə çox tələbat uyğun idi. Yalnız xarici vətəndaşlar deyil, yerli sakinlər də festivalın təqdim etdiyi geniş imkanlardan yararlana biliblər. Bizim mağazaya götürsək, ən əsası bizdən daha çox öz yerli vətəndaşlarımız alış-veriş edir. Düzdür, turistlər də oldu, təbii ki, ən çox belə deyək də, turistlərin içindən Küveyt, Qətar, yəni bu dövlətin nümayəndələri oldu. No, bizdə və əsasən öz vətəndaşlarımız olduğundan, həmçində alış-veriş eləyən, belə deyim, kütlənin də əsasən daha çox orta yaşlılar. Haradasa, belə deyim də, 35-45 yaşında. Əksəriyyəti əslində daha doğrusu desəm, bu dəfə kişilər daha çox oldu alış-veriş eləyən. Təqsirin də ən çox istifadə olunan müddəti əslində axırına daha yaxın olan ərəfədə oldu. İqtisadçı ekspertlər bildirir ki, Azərbaycanda turizm sektorunun inkişaf etdirilməsi baxımından icrası nəzərdə tutulan tədbirlərdən biri də şopping festivalıdır. Ölkədə şopping festivallar taksifiri təşəbbüsünün davamı olaraq reallaşır. Bu dəfəki festivalda görünən trendlərdən biri müəssisələrin festivala daha çox maraq göstərməsidir. Ötən dövr ərzində keçirilən kampaniyalar çərçivəsində iştirakçı müəssisələrin ticarət dövriyyəsi və gəliri artıb. Əsas məqsəd ondan ibarətdir ki, həm burada deyək ki, ümumiyyətlə Azərbaycanda bu xidmət sektorunun canlanması, yəni turizm sektorunun canlanması həyata keçsin, eyni zamanda burada yaradılan tələb fonunda turist xəstələmələri artırılsın. Çünki turizm indikatorları bir neçədir və bu indikatorlardan biri turistin sayıdırsa, digəri turistin ölkədə xərclədiyi pulun həcmidir. Yəni turistin ölkədə xərclədiyi pul nə qədər çox olarsa, ölkənin turizm sektorundan mənfəəti o qədər yüksək olur. Turistin xərclədiyi pul isə ona təklif olunan xidmətlərin çeşidindən, keyfiyyətindən, miqdarından asılı olan məsələdir. Ekspertlərin fikrincə, şopping festivallar bu istiqamətdə müsbət təşəbbüsdür və həyata keçirilən tədbirlər xərcləməni stimullaşdırır. Xəyali Əziz, Naib Hacıyev, CBC.